müsəlman deyilsiz, çün yox demirsiz tağuta, yaşayırsız gör necə, şər ifdən tuta-tuta, Yezidə rəhmət deyən Yezidin balaları, sizlərin hər biriniz şər tağut qalaları, müsəlman adı atda, müsəlman düşmənisiz, əhlibet başı üstə, bir şər duman çənisiz, ağamın əlləri ilə kəsilər başlarınız, birbaşa cəhənnəmə atılar daşlarınız, oxtiyar sözün dedi, siz səki dinsizlərə, dünya və axirətdə lənət olsun sizlərə,